Sürətli soyutma adlanan soyuducu anbarlar əsasən çeyləyin daha uzun məsafələrə daşınmasını asanlaşdırıb. Gün ərzində orta hesabla 25-30 tona yaxın məhsul burada şoklama avadanlıqlarından keçirilir. Fermerlər yerli bazarlarla müqayisədə ixrac olunan məhsulu daha da sərfəli qiymətə sata bilirlər. Hal-hazırda daxili bazarda çeyələrin 1 kiloqramı 70-80 qəpiyə olan vaxtda xarici bazara biz çeyələrin kiloqramı 1.50-2 manata veririk. Ötən il Cəlləbatı ilk sürətli soyutma anbarının istifadəyə verilməsi hesabına Rusiya bazarlarına 600 tondan çox çiyələk ixrac olunub. Bu il isə daha bir bu tip anbar istifadəyə verilməsi ixracatçı ölkələrin sayını artırıb. Birləşmiş Ərəb Əmirliyi və Küveytdən təklif gəlmiş və artıq biz Küveytə 700 kiloqram çərçivəsində biz mal göndərmişik uçuş vasitəsilə. Oradan yaxın həftə ərzində təkliflərimizi deyəcəklər ki, nə qədər ehtiyacları var. Nümunə olaraq bunu göndərmişik. Onların da bizim bu bölgəyə maraqları böyükdür. Ümumilikdə isə bu ilərə bölgələrini 40 tona yaxın çiyələk ixracı planlaşdırılır. Növbəti ildən isə bu rəqəmin daha da artacağı proqnozlaşdırılır. Elvin Qudratov, İlqar Mustafayev, Dünya TV.